kanala abunə olmağı və bildirişləri açmağı unutma. Olmayas. Sən adı nədir? Sən də gir, seç. Seçmiş ya. Ölkə seçirik. Ölkə seçirik. Hə. Seçməsən randomla atacaq. Seçdim. Aran seçdin. Moskva, Rusiya. Oy səni. Dax gözdə, interfeysdən başım çıxmır indi mənə. Xəstəliyin çox qəşşək adı var, nə deyim sənə. O nədir? Xoşuma gəldi sənin xəstəliyin. Dünyanın yarısında xəstəlik olacaq o deyə. Burada indi tema daha çox nədir bizdə? Daha çox hamısı. Hər şey inkişaf elətdir, brat. Ayda, bu nə də? Tan knopqalara bas, nə biləmi? Bu nə də? Belə kimin xəstəliyi daha çox öldürəcək? Hə? Hə, doğa. Bilirəm. Ayda, nələr var ə burada? Təzə nələr ala biliblər ə? Mən bu oyunu oynayanda bab şey. Deməli, babaş müəllim, oyunun mahiyyətini izah elə. Oyunun mahiyyəti. Sən niyə görür məndə üstün görsənirsən burada, birinci on mədilə? Çünki mən başlamışam üzə yavaş-yavaş işimi görməyə. Fuck you, mən də başlamışdım. Deməli, kifayət qədər effekti başlamayıbsan. Mən bu dəqiqə şərh eləyəmirəm oyunu, çünki şərh eləsəm sağ spoiler vermiş, şey vermiş olam, kömək eləmiş olam. Əclafsan sən. Deməli, onda ümumi şeydən danışam oyun haqqımda. Oyunda deməli, başlayırsan bir dənə virusdan, bir dənə ölkə seçirsən. Seçdiyin ölkədə çalışırsan ki, virusun geçsin, başqa ölkələr yayılsın. Oyunun mahiyyəti əvvəlcə... Oyunda gərək virus çox yolxucu olsun, sonra virus ölümcül olsun. Hətta virus bəzən özü simptomları özü mutasiya edir, yəni özü-özü qazanır pulsuz, parasız. Tema nədir deməli? Burada girirsiniz, burada 3 bənd var. Transmission, ötürücülük, simptomlar bir-ikisini seçsəz qalanı özü düzəldir, yəni özü xəstəliyi artırır. Bir də ki, qabiliyyətlər. Qabiliyyətlər də vacibdir. Niyə? Çünki dərmanı kəşf eləməyə başlayanda dərmana qarşı mübarizə eləmək lazımdır. Bu nədir? Mənimki daha çox yayılır. Ha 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 ha. Aa, yayıcılığı artırmışsan da girib yayıcılığa şey eləmişsən sən. Niyə görə şeydir? Sən səndə göstərmir ki, sən haralardasan, mən haralardayam. İnansan bilmirəm, çünki ancaq məni göstərir məndə, səndə də səni göstərir. Elədir. Sən indi ötürücülüyü artırdın da, belə başa düşürəm. Ona görə səndə sırası artdı. Elə deyil. Mən bir çox şey artırıram, Murad. Sən deməli, bütün Rusiyanı çıxmısan, hə? Mən üzə bütün Rusiya... Rusiya getdi, üzə Rusiya... Rusla aramızdakı fərq çox böyüdü, Murad. Sən dəqiq bu oyunu oynamışdı. Hə, oynamışam bu oyunu. Yəni, vaxtı ilə oynamışam. Siz deyirsən, axırda uzadam mən ona görə. Görək də indi kim udur. Axırıncı dəfə bu oyunu bilsəm nə vaxt oynamışam? Yəni, telefondakı ilə kompüterdəki ilə deyəsən, biraz fərqi var mexanikasında. Oy, bləh, nə pusu attın, ola sən ilə? Ala, niyə ilə attın ki sən? Çünki bilirəm nə artırmaq lazımdır. Yəni, əsəbləşirsən ki, Murad. Özünə bax, sən xəstəliyini 5% bonusun, mənfi 5 bonusun var sənin. Daha asandı sənin xəstəliyini şey eləmək. Araşdırmaq. Niyə? Çünki mən elə elədim. Necə elədin? Birbirimizə atak da elə bilirik onu. Bir növ, hə, atak elə bilirik birbirimizə qarşı. O, hələ ki, axıra qədər. Haradan edirlər, hələ olmasa onu deyilən. Şeydə, abilitieslərdə. Nə oldu, mən yayılmıram soyuq yerlərə, mən yayılmıram Afrikaya, deməli istəyə və soyuğa qarşı dözümlüyü var insanlarda, yəni şeydə, yoxdur dözümlüyü daha doğrusu şeydə, mənim bu xəstəliyimdə. Aha, aha, Avropa,
Ərəbistan yarımadası. Azərbaycan bu arada Rusiyanın tərkibində göstərir. Bu da istəyir. Ha, bilirəm. Bu da bir spoiler. Vay, sən niyə belə atdın axı? Nə bilim, hə, oynayıram da artır öz-özünə. Amma məndə deyəsən səni göstərir ha, sarı rəngdə səni göstərir məndə. Məndə niyə sarı göstərmir ki, ancaq yuxarıda varsan. Hə. Baptana, məndə göstərir ki, 84 milyon... Hə, olduğun ölkələrdə Türkiyəni sən başdan yara tutmuşsan, indi göstərdi. Sən niyə görsən birdi, mənim olduğum ölkələrdə sən yox idi. Aha, da elə başlayır deyəsən oyun. Elə deyil. Sən bilirdin... Sən mən ancaq niyə hücum edirsən, git bu işinlə məşğul ol. Sən bilirdin göyərçinlərə hansısa ölkədə uçan krisalar deyirlər. Bilirdin onu? Yox. Yarasalar özlə. Yarasa yox, uçan krisalar məhz şeyə göyərçinlərə deyirlər. Maraqlı. Sən qarşıladım ha. Oo, sən başladığın ölkəni tapdım. Nə olsun? Misirdən başlamısan? Hə. 30-da nəfər infektedir. Amma yo, yəni səndə məndə elə göstərir. Ta sarı toçqalar göstərir. Ala bilər. Mən də Rusiyaya yayıldım amından qodum. Yayıldın Rusiyaya, yaxşı elədin. Yayıl, brat, yayıl. Yoxsa Çin idi, ala bura. Hə. Oy, bu ləh göstərdi, hə. Всё, tapdı. Aha. Nəsə zırt elədi. Testdir. Allah, Rusiya baba demiş, yayılma həqiqətən. Mən Qrenlandiyanı getdim, tutdum yəni. Qrenlandiyanı tutdumsa, istiliyə qarşı dözümlüyüm yoxdur. Aha, tapdım deməli. İşim mənim istiliyi doldurmaqdır. Çünki Qrenlandiyanı işğal elədim. Sizin o isti yerləri hələ ki işğal eləmədim, bilmirəm niyə. Rusiyanı seçməkdə məqsədim bilsəm nədir? Ruslaşırı qırmaq, nə? Siyasi şeylə danışma, yox. Rusiya bir nəmə fikir ver, böyük ölkədir. Yəni Asiya isti regionlarda var Rusiyanın tərkibində, soyuq regionlarda var. Bir növ oradakı xəstəlik daha effektiv olmalıdır. Ağıllı feyç. Hələ deyil, brat. Hələ deyil, bratan. Ağıllı feyç. Uy, Rusiyanın hamısını infektiv edib. Yəni da, indi öldürməyə başlayacağım yavaş-yavaş, qoy infekt edeyim. Gün gələcək, onsuz öldür də yavaş-yavaş. Yox, ölmür. Artırmalısın simptomları. Azı 1-2 dənə simptom artmalıdır. Özü artmır amıq simptomların. Simptomların özü artmağı, orada bəzi şeyləri kəşf edirsən, o kəşf edəndə ondan asıldı. Məsələn, mutasiya eləməyi kəşf eləsən. Mutasiya eləməyi kəşf eləsən. Ay, bilə, mən knopqalara basanmıram, ona görə yayılmıram. Knopqalara basanmısan? Kanadanı neynəmsən sən, təcavüz e, bilə. Prosta iş orasında ki, Afrikaya girişəmirəm. Sən gir... Bayba, Afrikada zırışırıq. Sən öl. Afrika deyirəm, mən bax, Middle East-də. Middle East-də? Mən işğal elədiyim şeyin üstündən gəlsən də. Görürsən, brat, bu dünyada dalboyu bizim daha qorxulu xəstəlik. Daha tez yayılır, daha Afrikaya da getdim, çıxdım. Zor. Fuck you, özdə Misirdən Edzindra var. Bəli, də sən olduğun yeri işğal eləməliyəm mi? Mən hər yerdəyim, brat. Bir dənə Avrupa. Tak, tak. Bu nədir? Aha. Elə eləyək, qoyun də tez yoxsun xəstəliyə. Məndə tutum ya. O, məndə öz-özünə simptomlar şey oldu, mutasiya eləyir. Hə, öz-özünə mutasiya eləyir məndə simptomlar. Deyirəm də, məndə də olmuşdu. Hə, özləri eləyirmiş. 2 milyon səndədir, bilə 1 milyon məndə. Vaxt kesəndən sonra. Vəsio, icə hər yer demək olar yol xulub. Yox, amıq Çin qalıb, Avstraliya qalıb, Qulan qalıb.
Aha, anladım, anladım. Şimdi anladım. Anladım. Aa yok, ben şu işgal edemişim. Çin'e yavaş yavaş girişirim. Sen can o nerede düüt düüt eliyen? Don't know. Allah Nesin? buna dala dünyanın her yeri sarı oldu. Sarı oldu, yoksa kırmızı. Benim için sarı da sende. Ha, mende de kırmızıdır. Ha. Sen sarı gören burada West Afrika'da daha çoksan. Allah bütün Ama Afrika. artırırım. Bu xüsusi regional Mem artma, istedik mi? mem artma sürətimə bax sən bir dənə. Prosa Heyvan Çin. kimi. Prosa Çin, Çin nağarırsa heyvan kimi əllərini yuyurdu. Çinli, Mexiko'da, fiso Mexiko'da getdi. Çin qalır bir dənə güclü. İşğal eləmədiyim. Ona da bir dəqiqə hava ilə artırırıq. Fiso Əzdin ola sən məni burada. Bu, bu. Tak, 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 tak. Çində istidir iqlim yoxsa soyuq? Səncə? Ay bilə, yadından çıxıb ya coğrafiya dərsləri. Brat, indi el eləyim, el eləyim ki, transmission gözdə. Lə 5 milyon nə də o... Bıcık mıncık nedir? Hala zıtlan bu. Artı başladım da xəstəliyi inkişaf elətdirməyə. Oy bilə, məncə başladılar araşdırmağa. Nə gözə? Narahat olma, sən də başlayacaqlar. Mən sən qədər elə yayılmağıma bir sənə qədər var. Dünyaya baxıram, hər yer sarı damlalı. Jo 12% araşdırıblar, mən bilirsən. Çinə bax, Çinə bax, heç yoluxmaq istəmir, heç ölmək istəmir Çin. Amma mən də yaylanmıram. Biraz boyun bastım, getdi biraz Çinə. Amma ondan artıq. Gör, ana bax, bir dənə ikincə bax. World focused on curing dalbıyı bizim. Bir şey deyim, boyunda bir dənə kiçik səhvə bura yol verdim. İndi tutdum bunun çeyini. Necə bir səhvə buraxdırıb? Mən səni tez bir zamanda keçməməli idim. Çünki bu dəqiqə məni araşdırırlar, məni araşdırırlar deyə bütün fokus məndədir. Nə gözəl. Və Çinə heç cür yoluxanmıram. Aa, Çin dəhşət gec yoluxur. İsveç hələ yoluxmusan amma? Nəyə? İsveç, Norveç, Qırlandiya. Hər yer, bir dənə Çin qalıb. Dünyada bir dənə Çin qalıb mən yoluxmadığım. Ha, bildim. Gəlin mən oralara yoluxum ki, mənə göstərsinlər. Olar. Bir gün ona da olar, əlbət falan. Bu nədir? Nə oldu amma? Oy bilə, 50% araşdırıblar məni. İçinə pox, poxu poxa qatdım. Yaxşı gedir. Aha, səni də başladılar araşdırmağa. Harda yazıldı amma? Aşağı, yuxarıda görsən 1% yazıb. Ay, bilə, sən hardadır? Sən də 54, ha, indi gördüm. Məndə cə poxu poxa qatıblar. Aman, gələn, soyutmalıyam, dünya, şey eləməliyəm, soyuğa davam gətirməliyəm. Çinə yayılıram bir də. Aa, Çinə sən məndən sürətlə yayıldın, o. Sözsüz. Ay bilə, 70% kəşf edilir hocam məni. Oyna. Tez yayılmaqla deyilmiş deməli. Nə gözə. Sö, bu oyun getdi əldən.
İş orasındadır ki, mənim adamlarından ölməyiblər ha. Hələ gözlə dana. Çin mənimdir bura. Çini buraxmaram. Buraxma, mən uduzdum monstruca, kəşf elədilər məni. Buna deyərlər, nə gözəl. Mən onsuz da istəyə yaylıq bir ölkəyəm sən. Niyə görə istəyim bu qədər çətinliyə yayılıram ya? Qırlandiyaya yayılmaq istəyirəm. Şuan, mən kəşf elədilər. Nə gözəl. Sən otdun. 90, amma 90. Yaxşı kişi kimi yaxşı başlamışdım da bilə. Təbii ki, amıq, təbii ki. İndi mənə də qutarır, yoxsa necə? Yox, mən uduzdum, sən otdun. Çünki fisio tacı, mən xəstəliyimə çarə tapdılar. Nə gözəl. Tək ki, xəstəliyə çarə tapılsam, burad. Necə sağaldılar Rusiya, oy, bulə. Bütün dünya sağaldı. Oy, blə. Mənə də tapırlar. Fisio tapıldın sən, mən də 100% tapıblar, görmüsən. Mən indən sonra mənası yoxdur da. Öl. Öldü. Dalboy bir deməli dalboyun özündən daha istəmiş bu deməli. 685 30 nəfər qaldı 0. Artıq tamamilə sağ. Victory. Victory.